Yəhuda və Tamma. O zaman Yəhuda qardaşlarından ayrılaraq Xiva adlı Adulamlı bir adamın yanına gedib məskən saldı. Yəhuda orada Şura adlı Kənanlı bir adamın qızını gördü. Yəhuda qızı arvad alıb yanına girdi. Qadın hamilə olub bir oğlan doğdu və Yəhuda onun adını Ev qoydu. Qadın yenə hamilə olub bir oğlan doğdu və adını Onan qoydu. Sonra yenə də bir oğlan doğub adını Şella qoydu. Qadın onu doğduğu zaman Yəhuda Kezirdə idi. Yəhuda ilk oğlu Ev üçün bir arvad aldı. Onun adı Tamma idi. Yəhudanın ilk oğlu Ev Rəbbin gözündə pis idi və Rəbb onu öldürdü. Yəhuda onlara dedi: qardaşın arvadın yanına ki, öz qarınlıq vəzifəni yerinə yetirib, qardaşın üçün nəsil yetişdir. Ondan bilirdi ki, bu nəsil ona məxsus olmayacaq. Buna görə də qardaşı arvadın yanına girəndə toxumunu yerə tökərdi ki, qardaşı üçün nəsil yetişdirməsin. Onun etdiyi bu iş Rəbbin gözündə pis oldu və Rəbb onu da öldürdü. Yəhuda gəlini Tamara dedi: atanın evinə qayıt, oğlum Şella böyüyənə qədər dul olaraq qal. Yəhuda fikirləşdi ki, Şellada qardaşlar kimi ölə bilər. Tamar gedib atasının evində qaldı. Uzun müddətdən sonra Şuranın qızı olan Yəhudanın arvadı öldü. Yəhuda matəm qurtarandan sonra dostu Adulamlı Xiva ilə birlikdə Timata sürüsünü qırxanların yanına getdi. Tammara bildirdilər, bax, qaynatan sürüsünü qırxmaq üçün Timata gəlib. Tammar dulluq paltarını əynindən çıxarıb yükləndi, örtdü və bürünüb Timata gedən yolda olan Enayim darvazasının yanında oturdu. Çünki o gördü ki, Şella böyüyüb, o isə hələ də Şellaya ərə verilməyib. Yəhuda onu görəndə elə bildi ki, bir fahişə qadındır, çünki üzünü örtmüşdü. Yəhuda yolunu ona tərəf salıb dedi: icazə ver sənin yanına girim, ancaq onun öz gəlini olduğunu bilmədi. Qadın dedi: yanıma girmək üçün mənə nə verirsən? Yəhuda dedi: sürüdən bir oxlaq göndərərəm. O dedi: onu göndərənə qədər mənə girov olaraq bir şey verəsənmi? Yəhuda soruşdu: girov olaraq sənə nə verir? Qadın dedi: öz möhrünü, qaytananı və əlindən olan əsanı. Yəhuda bunları qadına verib yanına girdi. Qadın ondan hamilə qaldı. Sonra Tamar qalxıb getdi və rübbəndini çıxarıb dulluq paltarını geyindi. Yəhuda qadından girovunu almaq üçün Adulamlı dostun vasitəsilə oxlağı göndərdi, ancaq o qadını tapmadı. Qadının olduğu yerin adamlarına soruşdu: Enayimdə yol kənarında olan fahişə hardadır? Onlar dedilər: burada fahişə yoxdur. O, Yəhudanın yanına qayıdıb dedi: onu tapa bilmədim. O yerin adamları da burada fahişə yoxdur dedilər. Yəhuda dedi: qoy bu şeylər onunki olsun, ancaq biz bu işdən rüsvay olmayaq. Bax, mən bu oxlağı ona göndərdim, amma sən onu tapmadın. Bundan təxminən 3 ay sonra Yəhudaya bildirdilər: gəlinin Tamar zina edib, həm də bu zinadan hamilə qalıb. Yəhuda dedi: onu çıxarıb yandırın. O, bayıra çıxarıldığı zaman qaynatasına xəbər göndərib dedi: mən bu şeylərin sahibi olan adamdan hamilə qaldım. Sonra dedi: bax, gör, bu möhür, qaytan və əsa kimindir? Yəhuda bunları tanıyıb dedi: o məndən haqlıdır.
Çünki onu oğlum Şellaya vermədim, yaxud da onunla bir daha yaxınlıq etmədi. Tam mal doğanda məlum oldu ki, bədində əkiz var. Doğuş vaxtı bir uşaq əlini çıxartdı, mamaça götürüb onu əlini qırmızı ip bağladı və dedi, əvvəlcə bu doğuldu, ancaq o uşaq əlini geri çəkdi və qardaşı birinci doğuldu, mamaça dedi, özünə necə deşik açdın, buna görə də onun adını Peres qoydular. Ondan sonra əlindən qırmızı ip olan qardaşı doğuldu, onun adını Zeva qoydular. Yusif və Potifarın arvadı. Yusif Misrə aparıldı, Fironun bir əyanı, mühafizəçilər rəisi Misirli Potifar onu oraya gətirmiş, İsmaillərdən satın aldı. Rəbb Yusiflə idi və o işlərində uğur qazanırdı. Yusif Misirli ağasının evində qalırdı. Ağası gördü ki, Rəbb onunladır və etdiyi hər işdə ona uğur verir. Yusif ağasının gözündə lütuf tapdı və onun şəxsi xidmətçisi oldu. Ağası Yusifi evinə nəzarətçi təyin etdi və özünə məxsus olan hər şeyi onun ixtiyarına verdi. Evinin və özünə məxsus olan hər şeyin ixtiyarına ona verən vaxtdan bəri Rəbb Yusifə görə Misirlinin evinə bərəkət verdi. Evində, tarlasında və özünə məxsus olan hər şeydə Rəbbin bərəkəti göründü. Ağası özünə məxsus olan hər şeyi Yusifin ixtiyarına vermişdi. Yediyi yeməkdən başqa evində olan heç nədən xəbəri yox idi. Yusif gözəl və yaraşıqlı idi. Bir müddət sonra ağasının arvadının Yusifə gözü düşüb dedi, gəl mənimlə yat, ancaq Yusif bundan imtina edib ağasının arvadına dedi, mən burada olarkən ağam evində nə olduğunu bilmir və özünə məxsus olan hər şeyi mənim ixtiyarıma verir. Bu evdə isə hətta o məndən böyük deyil və səndən başqa heç bir şey məndən əsirgəmədi. Çünki sən onun arvadısan, bəs mən necə bu böyük pislik edib Allahın önündə günaha bata bilərəm. Qadın hər gün bunu Yusifə deyirdi, Yusif isə onunla yatmağa, hətta birgə olmağa razı olmurdu. Bir gün Yusif öz işini görmək üçün evə girdi, içəridə ev adamlarından heç kəs yox idi. Qadın mənimlə yat deyib onun paltarından tutdu. Yusif paltarını onun əlində qoyub qaçdı və bayıra çıxdı. Qadın onun paltarını əlində qoyub qaçdığını görəndə ev adamlarını çağırıb dedi, baxın, ağanız bu İbrani bizi təqib etmək üçün yanımıza gətirib, o mənimlə yatmaq üçün yanıma gəldi, mən isə ucadan qışqırdım, o səsimi ucaldıb qışqırdığını görəndə paltarını yanımda qoyub qaçdı və bayıra çıxdı. Yusifin ağası evə gələnə qədər qadın onun paltarını özündə saxladı, sonra ərinə də bu sözləri söyləyib dedi, bizə gətirdiyin bu İbrani qul məni təqib etmək üçün yanıma gəldi. Səsimi ucaldıb qışqırdığım zaman paltarını yanımda qoyub bayıra qaçdı. Yusifin ağası arvadını sənin qulun mənimlə belə rəftar etdi. O sözlərini eşidəndə bərk qəzəbləndi. Ağası Yusifi götürüb kralın məhbuslarının saxlandığı zindana təhvil verdi. Yusif zindanda qaldı. Ancaq Rəbb Yusiflə idi və ona xeyirxahlıq göstərdi. O zindanın baş nəzarətçisinin gözündə lütuf tapdı. Zindanın baş nəzarətçisi zindanda olan bütün məhbusların Yusifin ixtiyarına verdi. Orada görülən hər işə o başçılıq etdi. Zindanın baş nəzarətçisi Yusifin ixtiyarında olan heç nəyə nəzarət etmirdi. Çünki Rəbb Yusiflə idi və etdiyi hər işdə ona uğur verirdi.
Yusif məhbusların yuxusunu yozur. Bir müddət sonra Misir kralının sakisi və çörəkçisi ağaları Misir kralına qarşı günah etdilər. Firon bu iki əyanla baş sakiyə və baş çörəkçiyə bərk qəzəbləndi və onları mühafizəçilər rəisinin evində Yusifin məhbus olduğu zindanda saxladı. Mühafizəçilər rəisi Yusifi onlara xidmətçi təyin etdi və Yusif də onlara xidmət etdi. Onlar bir müddət zindanda qaldılar. Bir gün Misir kralının zindanda məhbus olan sakisi və çörəkçisi yuxu gördülər. Hər ikisi bir gecədə müxtəlif mənalı yuxular gördü. Səhər Yusif onların yanına gəldi və kədərli olduqlarını gördü. Yusif onunla birgə ağasının evində zindanda olan Firon əyanlarından soruşdu. Niyə bugün üzünüz kədərlidir? Onlar Yusifə dedilər, yuxu görmüşük, ancaq onu yozan yoxdur. Yusif onlara dedi, yuxu yozmaq Allahın işi deyilmi? Onu mənə danışın. Baş saki yuxusunu Yusifə danışıb dedi, yuxumda gördüm ki, önümdə bir üzüm tənəyi var. Tənəkdə 3 budaq var idi. Onlarda tomurcuqlar görünür, çiçək açdı və salğımlar yetişdi. Fironun piyaləsi mənim əlimdə idi. Üzümləri götürüb Fironun piyaləsinə sıxdım və piyaləni Firona verdim. Yusif ona dedi, onun yozması belədir, 3 budaq 3 gündür. 3 gün ərzində Firon səni yüksəldəcək, səni öz işinə qaytaracaq. Sən də onu sakisi olduğun vaxtdakı kimi əvvəlki qaydaya görə Fironun piyaləsini əlinə verəcəksən. Ancaq sənin vəziyyətin yaxşılaşanda məni yadına sal və xeyirxahlıq göstər haqqında Firona danışıb məni bu yerdən çıxart. Doğrudan da mən İbranilərin torpağından oğurlanmışam və burada zindana salınmağa layiq bir iş görməmişəm. Baş çörəkçi Yusifin yuxunu yaxşılığa yozduğunu görüb ona dedi, mən isə yuxuda gördüm ki, başımın üstündə 3 səbət ağ çörək var. Ən üstdəki səbətdə çörəkçinin Firon üçün bişirdiyi hər cür çörək var. Quşlar başımın üstündəki səbətdən onları yeyirdi. Yusif belə cavab verdi, onun yozması belədir. 3 səbət 3 gündür. 3 gün ərzində Firon sənin başını bədənindən ayıracaq, özünü də ağacdan asacaq və quşlar sənin ətini didəcək. 3-cü gün Fironun adı günü o bütün əyanlarına ziyafət verdi. Baş sakini və baş çörəkçini əyanların önünə çıxartdı. Baş sakini sakilinə qaytardı və o piyaləni Fironun əlinə verdi. Baş çörəkçini isə astırdı. Hər şey Yusifin yozduğu kimi oldu. Ancaq baş sakit Yusifi yada salmadı və onu unutdu. Fironun yuxuları 2 il keçəndən sonra Firon belə bir yuxu gördü. O Nil çayının sahilində dayanmışdı. Çaydan 7 bəslənmiş və kök inək çıxdı. Onlar qamışlıq içində otlamağa başladı. Onlardan sonra haldan düşmüş və arıq olan başqa 7 inək Nil çaydan çıxdı. Onlar çayın sahilindəki inəklərin yanında dayandılar. Haldan düşmüş və arıq inəklər bəslənmiş və kök olan 7 inək yedilər. Onda Firon yuxudan oyandı. Sonra yatıb ikinci dəfə bu yuxunu gördü. Bir saflıqaqdan 7 dolu və yaxşı sümbül çıxdı.
Onlardan sonra isə cılız və şərq küləyindən yanmış 7 sümbül bitdi. Cılız sümbüllər 7 böyük və dolu sümbülü vurdular. Onda Firon oyandı. Bu bir yuxu idi. Səhəri gün onun ürəyi narahat oldu. O xəbər göndərib Misirin bütün sehirbazlarını və müdriklərini çağırdı. Firon onlara öz yuxusunu danışdı. Ancaq onların arasında Fironun yuxusunu yozan bir adam tapılmadı. Baş saqi Firona belə söylədi: "Mən bugün öz günahımı yadıma saldım." Bir dəfə Firon qullarına qəzəbləndi və mənimlə baş çörəkçini zindana mühafizəçilər rəisin evinə saldı. Biz bir gecə yuxu gördük, hər birimiz müxtəlif mənalı yuxular gördük. Orada bizimlə birgə mühafizəçilər rəisinin qulu olan bir İbrani cavan var idi. Biz ona danışdıq, o da yuxularımızı yozdu, hər birimizə yuxusunun mənasını izah etdi. O bizə necə yozmuşdursa elə də oldu. Mən öz vəzifəmə qaytarıldım, baş çörəkçi isə asıldı. Onlardan sonra halsız, çox cılız və arıq olan başqa 7 inək çıxdı. Bütün Misir ölkəsində bunlar kimi cılız inək görməmişəm. Arıq və cılız inəklər əvvəlki 7 kök inək yedilər. Kök inəklər onların qarınlarına girdiklərinə baxmayaraq bu bilinmirdi. Onlar əvvəlki kimi arıq idi, onda oyandım. Yenə yuxumda gördüm ki, bir sapalaqdan 7 dolu və böyük sümbül çıxdı. Onlardan sonra solğun cılız və şərq küləyindən yanmış 7 sümbül bitdi. Cılız sümbüllə 7 dolu sümbülü vurdular. Bunları sehirbazlara danışdım, ancaq izah edən olmadı. Yusif Firona dedi: Fironun yuxularının mənası eynidir. Allah etmək istədiyi işi Firona bildirdi. 7 bəslənmiş inək 7 ildir. 7 dolu sümbüldə 7 ildir. Yuxuların mənası eynidir. Onlardan sonra çıxan 7 arıq cılız inək və şərq küləyindən yanmış boş 7 sümbüldə 7 ildir. 7 il aclıq olacaq. Firona demək istədiyim sözlər bunlardır. Allah etmək istədiyi işi Firona göstərdi. Bütün Misir torpağında 7 il böyük bolluq olacaq. Bundan sonra 7 il aclıq olacaq. Misir ölkəsində olan bütün bolluq yaddan çıxacaq və aclıq ölkəni əldən salacaq. Ölkədəki bolluq ondan sonra gələn aclıq üzündən görülməyəcək. Çünki aclıq çox ağır olacaq. Firon yuxunu 2 dəfə görüb, çünki Allah belə qərara gəlmişdir və tezliklə bu işi görəcək. Buna görə də Firon ağıllı və müdrik bir adam axtarsın, onun Misir ölkəsinə başçı təyin etsin. Firon ölkədə məmurlar qoymağı əmr etsin və 7 il bolluq zamanı Misir torpağının məhsullarını 5də birini yıxsın. Qoy onlar uğurlu olan bu illərini bütün məhsullarını toplasınlar, taxılı isə azuqə olaraq şəhərlərdə Fironun nəzarəti altında yığıb saxlasınlar. Bu azuqə Misir torpağına gələn 7 il aclıq dövrü üçün ehtiyat olacaq, ta ki ölkə əhalisi aclıqdan qırılmasın.